sağlamlığı hər şey qaydasındadır, yerindədir. Ancaq ki, evdə otururlar, işləmirlər, məqsədləri yoxdur. Əlilliyi olan evlatlarından utanan valideynlər var bu gün və o insanlar, o valideynlər və o uşaqlar bu günləri evdən çıxa bilmirlər. Hansı ki, onun... Söyərim onların valideynlərini, onun hədəflərin balıdaydı, indi artıq daha böyük hədəflər qoymuşam və niyə də olmalısın deyə düşünürəm. Deyir, neyləyim ki, oğluma deyir, mən maşın ala bilmədim, amma Toyota şirkətini qurdum. Araba fabrika yaratdım, Toyota oldu. Amma oğluma bir maşın ala bilmədim. Yaxud fərqi yoxdur, asan xidmət, digər nazirliklər. Hər kəsin borcudur ki, fiziki zəif insanlara dəstək olsunlar. Evlatlarınızdan utanmadanca onlara ən azından təhsil verin. Yəni, ən azından onlar böyük təhsil, yəni universitet oxuya bilməsələr belə, ən azından orta məktəb təhsil alırsınlar. Çünki valideynlər başa düşməlidir ki, 30 il, 40 ildən sonra onlar onun yanında olmayacaqlar. Və o insan nə vaxtsa bu həyatda tək qalacaq. Baş sponsor Inline AS su filtri mərkəzi. Hamınızı salamlayıram. Bugünkü motivator Azərbaycan layihəsinin qonağı Sənandır və bizim Atatürkdür. Və bugünkü görüşümüz və verilişimiz nədən ibarət olduğunu mən sizə bir kəlmə izah eləyərdim ki, bu günlərdə çox insanlar var ki, hansı bir, necə deyim, sağlamlığı hər şey qaydasındadır, yerindədir. Ancaq ki, evdə otururlar, işləmirlər, məqsədləri yoxdur, neysə kimisə günahlandırırlar. Sənan Atatürkə yazdı ki, bəs mən çox sağ ol ki, həm verilişə baxdım, həm bizim kanalımızı Motivator Azərbaycan layihəsini izləyir bütün verilişlərini və bugünkü qonağımız Sənandır. Buyur Sənan. Təşəkkür edirəm bir daha dəvətiniz üçün. Çox xoş oldu. Yəni, uzun müddət üçün veriliş izləyirəm və hər edən insanlara. Buyurun. Gəl qədər gəlin. Görmün ki, sənin üçün nə qədər sürmüzdə. Özün barədə danış, məlumat ver. Adım Sənandır, 25 yaşım var. Asan xidmətdə işləyirəm, uzun müddətdə artıq könüllərlə iş sektoründə baş mütəxəssis olaraq çalışıram və bir çox sosial layihələr həyata keçiririk. Əlilliyi olan gənclərlə bağlı, digər sağlam gənclərlə bağlı və sizin də veriliş mənim üçün böyük bir motivasiyadır elə insanlar. Yəni, sizə təşəkkür edirəm ki, yəni bu cür formatda veriliş edirsiniz. Yəni, çox sağ olun, minnətdarım çıxsın öz adına. Çox sağ ol. Sən bizi tapdın. Hə, necə oldu bu komandanı toparladın başına? Ən birinci Kamu müəllimi çəkdiyiniz verilişə baxmışam. Və daha sonra Atatürk bəyin Kamu müəllimi şəxsən mənim həyatımda böyük bir rolu var. Yəni, bu günlər bu yerə yaratmışam da bunun ən böyük səbəblərindən biri də Kamu müəllimdir. Çünki mən iki səhv oyanını izləndəməm, 10-16 yaşım var idi və məni yəni, bu yerlərə ruhlandıran insan Kamu müəllim olub. Xoşbəxt insan odur ki, səhər tezdən işə tələsir, axşam isə evə tələsir. Mən səhərlər işə gələndə sevinərək gəlirəm, yəni ki, energiyanın dolu gəlirəm və işdən də çıxıb evə gedəndə işdim məndə orada negativ olmur ki, mən evə negativimi aparım. Mədəniyyətimizi, qanacalımızı, mərifətimizi hər yerdə durmalıyıq. Əlimizdə bütün Azərbaycan bayraqlarını biz oraya uzatmağa gedirik. O bayraq öz himni gözləyir. O bayraq orada tam öz bayrağı olacaq ki, siz gelib onun himni səsləndirəcəksiniz. Və eyni zamanda da Atatürk bəy verilişinə baxmayacağım və çox böyük motivasiya almayacağım. Yəni, insanın bir yerdə dayanmayacağını mənə beləliyim, özümdə baya çıxacağım və ondan sonra daha böyük uğurlar qazanmaq istəmirəm. Yəni, hədəflərim balıdaydı, indi artıq daha böyük hədəflər qoymuşam və niyə də olmalısın deyə düşünürəm. Bir dönəm gəldi ki, artıq mən kastillə də olsa yeriməyə başladım və o kastilləri də bir-bir atmağımın da
belə misal üçün bir gün mamam böyründə gedirdim, həmişə anam məni gəzdirirdi. Bir gün onun yanında gedəndə dedim risk eləyəcəm, kastilin birini qaldıracam havaya. Görüm tək kastilinə yeriyə bilirəmmi və biz parkı iki dəfə aşağı yuxarı getdik, anam onun fərqinə varmamışdı, hiss eləməmişdi. Ondan sonra dedim ana sən bir dənə mənə bax. Mən artıq tək kastilinə gəzirəm. Ələlisən? Bəli, ailəliyəm. Ailəlidir, maşallah. Mən hər zaman fikir edirəm ki, yəni, həyatımı tam yoluna qoymadan sonra artıq o barədə düşündüm və şükür Allah ki, həyatımda olan problemləri həll elədikdən sonra yəni, işdi, evdi, zəruri problemləri həll elədikdən sonra artıq 6 aydır ailə qurmuşam. Maşallah. Allah xoşbəxt olsun. Allah xoşbəxt olsun. Öz Hasan xidməti, yəni Hasan xidmət müdiriyyətinə də dərin təşəkkür bildirir ki, həqiqətən bugünkü günləri yəni dəstək olmaq lazımdır. Yəni Hasan xidmət ölkəsində əqli zəif və yaxud da ki, əqli problemli olan, fiziki problemləri olan, bu cür fiziki problem olan, fiziki problemləri deyək, fiziki problemli olan insanlara dünyanın hər yerində iş verirlər. Çünki millət olaraq, cəmiyyət olaraq və yaxud fərqi yoxdur, asan xidmət, digər nazirlər, hər kəsin borcudur ki, fiziki zəif olan insanlara dəstək olsunlar. Dünyanın hər yerində var. Hətta Down sindromlu insanlara da, xanımlara da, bəylərə də dünyanın çox ölkəsində mən gəzəndə, Çində, Hindistanda və yaxud da ki, Avropada, digər yerlərdə görmüşəm ki, hər bir iş yerində və yaxud da ki, dövlət yerində, iş yerlərində, restoranlarda Down sindromlu xanım olsun, bəy olsun, fiziki zəif insanlar olsun, yəni problemli, fiziki problemli insanlar olsun, digər insanları orada işlə təmin edirlər ki, yəni cəmiyyətə qazandırırlar ki, qoy qazansınlar və işləsinlər. Çünki hamımızın vətəndaş olaraq borcudur ki, ayırmaq lazım deyil, hər kəsin, hər kəs bir gəlib, Allaha şükür, ağır başında olan bir insandır. Hər nə olsun, məsəl üçün, əlində, ayağında problem ola bilər, amma hər bir şey bugünkü ki, əl-ayaq problemi deyil. Əsas beyin, zəkadır, ağıldır. O da ki, bizim dostumuzda var. Maşallah. Ona görə də asan xidmət olunur, bütün istəyir nazirliklər olsun, digər qurumlar olsun, hər yerdə bu cür insanlar işləməlidir və dəstək olmalıdır. Dedim ki, asan xidmətdə bir proqram var, 50-li oyuncaq təbii olaraq təcrübə maddəsini könüllüyə dəvət edirik və ona gəlirlər 2 ay boyunca bizdə təcrübə edirik. Maaş verəməzsən? Mən əməkdaşım, bəli maaş alıram. Əməkdaşdır. Əməkdaş olduğu halda, amma ondan da əlavə bizdə könüllü proqram var 2 ay müddətində. Təcrübə proqramı. Oraya biz 50-li oyuncaq təbii olaraq dəvət edirik. Bugünə qədər artıq 100-ə yaxın gönlümüz oldu. Böyük problem valideynlərdir. Mən hər zaman bunu qeyd etmək istəyirəm ki, yəni, 50-li olan evlatlarından utanan valideynlər var bu günlə və o insanlar, o valideynlərə görə o uşaqlar bu günləri evdən çıxa bilmirlər və mənim öz gözümlə gördüyüm 27 il evdən çıxa bilməyən 50-li olan gənclər var. Hansı ki, onun... Şey deyil, söylərdim onların valideynləri, onun günahı valideynlərdir. Və bu günləri mən valideynlərə də bilmirsiniz demək istəyəm ki, yəni evlatlarınızdan utanmadansa onlara ən azından təsir verin. Yəni, ən azından onlar böyük təsir, yəni universitet oxuya bilməsələr belə ən azından orta məktəb təhsil alırsınlar. Çünki valideynlər başa düşməlidir ki, 30 il, 40 ildən sonra onlar onun yanında olmayacaqlar. Və o insan nə vaxtsa bu həyatda tək qalacaq. Və o tək qaldığı zaman öz-özünü ən azından idarə edə bilsin. Bəli, görürsən, nə gözəl ağlı söhbət edirsən sənə. Mən yəni, bilmirdim söhbətləri ki, yəni, sən bu işin içindəsən deyənə daha yaxşı bilirsən ki, əqli zəif uşaqlar var ki, valideynləri onlardan utanırlar. Biz mən düşünməzdim belə şeyi.
Siz de düşünmezsiniz bu şeyi. İlk defa da ben eşitlerim ve inanın bir an özümü saklaya bilmedim. Dedim ki, şimdi işte... Yok, normal olsun. Yani herkes söylemeli, insan valideynler. Bir şey olmaz, inşallah Allah'ın verdiği nimetdir, paydır, heç vaxt ondan ne cür olur olsun, sən valideynsən de bundan utanmalı yok, fəxr edemezsin ki Allah. Səni yenə sahib çizib, nə də olmasa səni övlad verib. İnsanlar var ki, cavladı yoxdur. Yani, pay yox. Ben yaxşı hatırlayıram, o Türkiye'de çok tanınmış bir iş adamdır, Sabancı. Sakıb Sabancı, onun kızı, oğlu. Gözel bir söz var. Deyir ki, mənim oğul böyüttüm, oğlumun ayağına bir ayakkabı ala bilmədim. Mənim oğlum deyir, yerim. En varlı insan. En varlı Türkiye'de tanınmış, ilk yüzüydə olan varlardandır. Deyir, neyneyim ki? Ne, internetten tapın ona bak, çok toxunun, hakikaten çok, aslında elə qoy valideynlere baksın ona. Deyir, neyneyim ki, oğluma deyir, mən maşın ala bilmədim, ama Toyota şirkətini qurdum. Araba fabrika yarattım, Toyota oldu. Ama oğluma bir maşın ala bilmədim. Baxın, ben mənim yine deyirəm, vallahi Allah'tan gelen her bir şey neymətdir. Allah'tan gelen her bir şey neymətdir. Əslində toxundu, biz bu çəkişdən qabaq Sənan bəylə bizim gözəl qardaşımızla müzakirə apardıq. Sənan Rusiyada ali təhsil alırdı. Təsəvvür edin. Rusiyada ali təhsil alırdı. Müəyyən səbəblərdən dolayı Türkiyəyə keçib təhsilini və çox gözəl təsadüflərdən də birdir. Aslında mən təsadüflərə inanmıram. O inancı olan şəxslər mənlə razılaşar ki, bu həyatda təsadüf yoxdur. Allah varsa, hər şeydən xəbərdardırsa, təsadüf deyilən bir şey yoxdur. Amma eyni zamanda Sənan Ərzurumda Atatürk Universitetində təhsil alır. Atatürk'ün üniversitesinde ders alasan görürsün. Bəli, mən özümdən misal gətirmək istəyirəm. Mən orta məktəbi Gəncə şəhərində bitirmişəm. Gəncədə 7 saniyə məktəbdə. Bizim vaxtımızda indi də var. Bu belə bir məsələ var idi ki, əlilliyi olan uşaqlar evdə təhsil ala bilərdi. Yəni, müəllim evə gəlib gedə bilərdi. Mən valideynlərim buna etiraz etdilər, anam ki, yox, məktəbə gedib gəlsin. Və mən 11 il adi məktəbdə olmuşam. Hər gün gedib gəlmişəm və bizdə inklüziv məktəb olmayıb. Yəni, adi sağlam uşaqlarla bərabər 11 il təhsil almışam. Maşallah. Yəni, amma o valideyn məbisinə toxunmaq istəyirəm ki, bu günləri bir çox valideynlər öz evlatlarını cəmiyyət içində çıxartmağa utanırlar ki, cəmiyyət məni qınıyar. Yəni, mən gördüm, nə görmüşəm. Ancaq məncə, o çıxartmayan da cəmiyyət onda o valideyni qınıyar. Təbii ki, bir məsələyə də toxunmaq istəyirəm ki, əlili olan gənclərin özündə belə bir fikir var ki, cəmiyyət məni qəbul eləmir. Cəmiyyət, yəni qəbul eləmir, Və mən o fikirlə tamamilə qarşı deyiləm. Çünki mən bunu hər zaman deyirəm. Biz evdən çölə çıxmalıyıq ki, cəmiyyət bizi qəbul eləsin. Yəni, biz evdə olurla cəmiyyətdən qəbul olmaq gözləyə bilmərik. Və mənim 25 yaşım var. Mən bu illər ərzində öz təcrübəndən deyirəm. Qəbul olunmamaq üçün bir problem görməmişəm. Hər yerdə sənin qəbul edib. Hər yerdə və bu belə də olmalıdır. Çünki ortada mənim fikrimcə qəbul olunacaq bir məsələ yoxdur. Yəni, bu günləri biz bir yerdəyik və mən də sizlərdən biriyəm. Əslində, biz bugün əyləşmişik. Mən inandırıram ki, sənin bizdən heç bir fərqin yoxdur. Xoşum gəldi demək ki, biz bir yerdəyik və mən də sizlərdən biriyəm. Qardaşım, sən elə bizlə bir yerdə dolaşırsan. Yəni, burada... Sən bizə motivator oldun. Burada qəbul... Bu, mən başım ağrıydı, başımın ağrısı keçdi. Burada qəbul olmamaq deyə bir problem. Mən 25 illik təcrübəmdə görməmişəm. Mən üzr istəyirəm, bir dənə də fakt demək istəyirəm. Allah rəhmət eləsin, Türkiyənin sənətçisi var idi, Murad Göyəbakan. Mən onun, bizim çox yaxşı əlaqələrimiz vardı, yəni Allahdan ona dəfələrlə rəhmət diləyirəm. O çox ümumiyyətli, həm də imanlı bir şəxs idi. Onun çox gözəl bir sözü var idi. O, biz evində oturanda demişdi ki, mənə baxıb, mənim arxa... Əslində sözdə çox böyük bu var, amma satır altı da çox gözəl bir məna var.
Onun bir ifadəsi var idi ki, mənə baxıb mənim arxamı görməyən adamın gözündə problemi var. Səndə problem görən şəxsin. Ümumiyyətlə bizim cəmiyyətimizdə belə deyək də problem görən şəxsləri inan ki, onların özündə problem var. Onların gözündə problem var. Onların düşüncəsində, əqlində problemli şəxslər onlardır. Problemli şəxslər onlardır. Mən yenə demək istəyirəm ki, bizim fərqimizdə yoxdur, maşallah olsun. Məndən yaxşı cümlələr qurursa, bizdən yaxşı natiq danışırsan. Bir devizimiz var. Sən ən sağlamsan. Sən ən sağlamsan. Mən hər zaman özüm onu deyirəm ki, yəni sən həyatda ən sağlamsan. Yəni, əlini deyə bir, mənim fikrimcə yoxdur. Yox, mənim qardaşım. Yəni, sən, yenə deyirəm, 50 bilsən kimdədir? 50-lik ondadır ki, o insandadır ki, hər şey, 50 gücü var, 50, hər şey var və heç nə eləmir. Və bugünkü günləri dövlətə, ətrafına, valideynlərinə fayda vermir. Əsl 50 insan odur, qardaşım. Bəli. Burada izləyicilərimiz var ki, sıradan bir xanımlar və bəylər olsun. Onların ağıllı məsləhətləri var, fikirləri var, məsləhətləri var. Və məsəl üçün, gəlsin 5 nəfər, 6 nəfər otursun birlikdə, hərənin 4 dənə, 5 dənə layihəsi olsun, layihə. Gənclərimiz üçün, və yaxud iş quranlar üçün və digər insanlar üçün fikirli, ağıllı fikirlər desinlər, layihələr desinlər ki, bax, iş qurmaq istəyirsinizsə, bu iş maraqlı bir fikirdir. Məsələn, mən onu özüm üçün deyirəm, oturub fikirləşmişəm, amma bu yolda kimsə mənə dəstək olsa, bu işi qura bilərik və yaxud da ki, filan kəs, Əli, Vəli və yaxud da ki, hansısa bir xanım, bu məsəl üçün də fərqi yoxdur, tamaşaçıya desin ki, bax, belə bir fikrim var mənim, belə bir fikirdən istifadə edin, siz öz işinizə uyğun, bəlkə yaradır. Deyərsiz ki, nə yaxşı fikirdir, gəl onun fikrindən istifadə edək, iş quraq və yaxud da ki, belə eləyək, elə eləyək. Elə ağıllı məsələn fikirli olanlar 5 nəfər, 6 nəfər hərəsi proqramla, yəni proqramla, yazılmış formada, biznes planla gəlsinlər verişə və camaada öz məsləhətləri, fikirlərini desinlər və beləncənə belə-belə, məsəl üçün, arada belə-belə gənclərimizi çağırın ki, yaxşı məqsəd yönləyir. Necə Sənanın özü, Sənanın özünün layihəsi var, inşallah gələcək görürsün. Əlavə edeyim, elə əslində, bax, Kamil bəyin də dedikləri, bax, bizim Sənan qardaşımızla müzakirələrdən sonra yəqin ki, anlaşım yoxdur da, bax, sizdə bir ideya yarandı, məsləhət verdiniz, tövsiyə elədiniz ki, bu formada bunu eləyə bilərik. Əslində, Kamil bəyin dediyi insan kapitalıdır. Yəni, bu, Azərbaycandan başqa dünyanın hər bir yerində yəni, möhürünü qoymuş bir sistemdir. İnsan kapitalı nədir? İnsanlar cəmləşir, biri maddi pulunu qoyur, biri ağlını qoyur ortalığa. Birləşdi, kapital oldu, bir layihə formalaşdı, iş yeri açıldı. Yəni, buna biz önəm verməliyik. Həqiqətən də çox gözəl bir təfsir. Bir də orta komitləri qeyd edin, kimin fikri var, kimin nə isə var. Yazılsın. Özləri baxacaqlar, siz özlərlər. Yəni, 5-6 nəfər gəlsin o biznes planla, baxan tamaşaçı da ondan istifadə eləsin yaxşı mənada. Bəlkə kimsə gələcəyini quracaq, kimsə işini quracaq və yaxud da o baxan həmən adamla, həmən bu adamla mənlə əlavə saxlayacaq ki, sənin fikrin xoşuma gəldi, sənin fikrin xoşuma gəldi, gəl bir iş quraq, bir müncə dəstək olaq. Və yaxud da belə planlardan məncə Rüfət bəy bir iş çəkər olarla. Mütləq, lazım olan yerlərdə də ehtiyac olsa elə Kamilin məsləhətlərdə, Kamil özü də idman sahəsindən başqa çox gözəl biznesmendir qardaşımız. Yəni, maşallah ki, hər sahədə var Kamil. Bir daha təşəkkür edirəm dəvətiniz üçün. Atatürk müəllimlə biz Facebook vasitəsilə tanış olduq. Bu günlər mənə böyük bir sürpriz oldu ki, sizlə eyni mədəsində olmaq mənim üçün çox xoş oldu. Kamil müəllimlə sizlə tanış olmaq çox xoş oldu mənim üçün. Bir daha təşəkkür edirəm və bu verilişi hazırladığınız üçün cənsə bu qədər gözəl motivasiya verdiyiniz üçün də sizə xüsusi minnətdarım. Çox sağ olun, qardaşım. Allah səndən razı olsun. Kamilin, ümumiyyətlə, qapısı həmişə açıq olmamış. Ürəyimizin qapısı. Ürəyimizin qapısı həmişə Atatürkün. Atatürk, çox sağ ol, qardaşım. Sağ olasın. Təşəkkür bildirirəm. Və idmandan söhbət düşmüşkən, idmanla aron necədir? Yəni, bugünkü günləri hamı maraqlanacaq ki, məsələn, idman, necə belə idmanla məşğul olmaq olmaq olmaq? Onu qeyd edeyim, mən Paralimpiyada üzücülüklə məşğul olmuşam və dünyada ilk dəfə Azərbaycanda keçirilən uşaq Paralimpiya oyunlarının çempionuyam. Maşallah, maşallah. Yəni, həm idmanı ilə də məşğuldur, üzücülüklə ilə də. İdman demişkən, sənin qonağın var, hələ bugünləri qonaqlarla bolsan, sənən. Biz motivator olaraq öz birliyimizi göstəririk. Kamil qardaşımız buradadır, Atatürk buradadır. Və
Və bizim dostumuz, sən UFC izləyirsən, UFC-yə. UFC-nə baxırsan, McGregor, Habib, bizim Tofiq, Nəriman, Uqar, Mehman, gör nə qədər bizim idmançılarımız var, maşallah. Və onlardan biri də bizim Tahir Abdullayev, Tahir'in adını çəkmirsən, Tahir'in qırğına çıxacaqdı mənə. Tahir Abdullayevimiz var, maqamız var, hansı ki bizim məhrəmimiz var. Və bizim UFC-də olan bizim dostumuz Nazim buradadır, həm Kamillə görüşə gəlib, həm bizlə görüşə gəlib. Həm bildi ki, sən də buradasan, dedi, gəlim görüşüm, gəl qardaşım, gəl elə xətrəz elə görüşək. Mən görüşməyi çatdırmamışam, Kamil görüşmüşdü. Yenə də Nazim bir neçə müddətdir ki, Azərbaycandadır, bizi Amerikada təmsil edir UFC-də və Nazimə uğurlar arzu edirik və ümumiyyətlə bu gördüyümüz birliyimiz bu çox vacib olan bir məsələdir bugünkü günləri. Çünki yenə deyirəm, hər bir tərəfdən kömək olsa, yəni bugünkü günləri Sənanın ola bilər, elə bir kömək ola bilər ki, Nazimin özünə, yəni hələ öz bir-birindən istifadə eləməlidir düzgün qaydada. İnşallah. İmkan olar, Allahın köməkliyi ilə Nazim döyüşəndə imkan bir niyyətdir. Biz Sənanla gedərik Amerikaya, Amerikadan çıxarırıq və amin inşallah. Ürəyimizdə olan bir şeydir ki, Nazimin döyüşü, Nazim kəmərə vuruşanda inşallah hamı problemə qrupa şəkildə gedərik Nazimin. Musanın dəvəti ilə. Musanın dəvəti ilə. Musa dostumuz da çox sağ olsun. Orada yaşayır, çıxarır. Musa Amerikada yaşayır, maşallah, inşallah. Neçə illərdir ki, oradadır. Həqiqət dostumuzdur. Musa pandemiyada, müharibə vaxtında mənə çox dəstək olmuşdur. Maşallah, maşallah. İmkansız ailələrə çox maddi mənə dəstək olmuşdur. Yəni, halal olsun Amerikadan bura, yəni özü burada olmasa da pandemiya vaxtında və... Nazimlə də birgə gəliblər ikisi. Hə, Nazimlə bir yerdə gəliblər. Və ona da dəstəksin, Nazimə də böyük dəstək olur. Yox, onu bilirik, onu bilirik. Həqiqətən, Musa, halal olsun sənə qardaş. Yəni, bu bizim pandemiya vaxtında biz buradaydıq, ancaq sizin dəstəyiniz kənardan, Amerikadan, Rusiyadan. Hər tərəfdən, hər yerdən dəstək gəlirdi və buradan kim o vaxtlarda dəstək göstərib, kömək göstərib Kamilə, bizə təşəkkür bildirir, biz onu yaddan çıxartmırıq. Yəni, o deyək, biz birlikdə gücləyik və bununla da biz Qarabağ məsələsində, ümumiyyətlə, hər yerdə, UFC-də də, hər yerdə də öz gücümüzü göstərmişik. Ona görə hamıza təşəkkür, Kamilə, Allah səninlə razı olsun. Bir söz deyəm, buyur, qardaşım. Motivator'ı ilk defa Amerika'da görmüşüm, onda sen işlerini tanımırdın. Maşallah. Yani oturmuştuk grupta, dediler ki, aha, Motivator az şeydi, televizyon kanalı var. Aha. Çok güzel layihalar hazırlayırlar. Başladım bakmağa bir. Həqiqətən insanların götürə biləcəyi, yəni çox şey var o layihədən. Maşallah. Ümid edirəm ki, sizin layihəniz davamlı olacaq. Nəinki Azərbaycanda, tüm dünyada, Amerikada. Yəni, mən Amerikada yaşayıram. 49 ştatda olmuşam. Ştatların hamısında adamları tanıyıram. Hər kəsdən istəyərdim ki, yəni, bu layihə bütün Amerika boyunda. Yəni, dünyəvi şəkildə bir layihə olsun. Məqsədimiz də odur, Moskva, Amerika. İstə Amerikada bizi izləyirlərsə, bizim üçün çox xoşdur. Elgün də deyir ki, sənə deyir, motivation deyirlər, motivation adı ilə. Sən özün yaxınlaşın aeroportdan, ondan yaxınlaşıb verir. Motivation, deyirəm, motivation inşallah. Müharibə dövründə, məsələn, o gün getmişdik Şəhid Dəxiyabana. Allah onlara rəhmət eləsin, yerdə qalan layihə bütün qazilərə şey olsun, səmir olsun, can sağlığı versin. Onlar ön cəbhədə döyüşürdülər. Kamil kimi qəhrəmanlar arxa cəbhədə. Kamil əmi öldə olub, mən arxada. O biz idik, arxada. Ən yüksək. Bizə yığılıb olan şey lazımdır göndərdi, ancaq qabaqda olur. Yəni, biz də çalışırdı məsələmə, amma biz elədiyimiz, onu elədiyim, bəlkə 1% ola bilməzdir. 100%. Yəni, Azərbaycan xalqı üçün, millətimiz üçün, şəhid anaları, şəhid valideynləri, ailələri, qazilərimiz üçün, bugünə qədər. Mən hələ indiyə qədər elə bir stol görməmişəm ki, Kamilin stolunda qazi olmasın. Yox, həyəmişəm, o bunun işi başqa. Qazi də olmasa, amma beləcənə qardaşlarımız, ruhu güclü qardaşlarımız yanımızdadır. Şey, Nazimə gələndə, Nazim deməli 6 yaşında köçüb Amerikaya, 6 yaşından bugünə qədər yeganə idmançıdır ki, Azərbaycan bayrağı ilə Amerikada Azərbaycanı təmsil edir. Bugünə qədər elə bir döyüş olmayıb ki, başqa bir bayrağdan çəyinəyəcək. Yox, biz görmüş. Və bugünkü gündə də UFC çıxmaqda, yəni. Ümid edirəm ki, mən o gün səhvənə görüşəndə deyirdim. Deyirim ki, sizin gördüyünüz işin, yəni 1 milyon, məsələn 2 milyon əhatəniz varsa, bunların bir dənə səhnəyə bayraqla çıxmağı 10 milyonlarla, 100 milyonlarla izləyirik Azərbaycan bayrağını görür. 100%. Zaten biz özümüz onu izləmişik, görmüşük Azərbaycan bayrağına çıxır. Azərbaycan bayrağına çıxmasaydı, biz indi onun Nazimin yanında deyildik.
Yəni pis mənada demirəm, yaxşı mənada, çünki biz vətənpərvərik. Bayrağına hörmət edən insan biz hörmət edirik, biz də onu hörmət edirik. Çünki bizim belə devizimiz odur ki, qardaş, bizim bayrağımız ən yüksəkdə olan bayraqdır. Hər yerdə də bizim bayrağımız ən vacib olan bir şeydir hər vətəndaş üçün. Ona görə bizim üçün bayrağımızı qaldıran insan bizim fəxrimizdir. Ona görə biz onun yanındayıq maşallah. Layihədə də çox sağ olun. Hamınıza çox sağ olun. Söhbət uğurlarında görüşərik. İnşallah Amerikada inşallah. Çox sağ ol. Əla, qəşəng.